Görüntüsü vətəndaşları, həmçinin qonaqları heyran edən paytaxt Bakının panoramik görüntüsü. Bəli, heyran edici görüntüdür. Bəs bu heyran edən görüntüdəki tikililərin parametrləri fövqəladə vəziyyətlərə nə dərəcədə hazırdır? Son günlər qardaş Türkiyədə baş verən zəlzələ yenidən bu mövzunu aktual etdi. Təbii ki, biz də ekspertlə birlikdə tikinti şirkətlərinə yollayacağıq. Dayandığımız ərazidə tikinti köhnə 9 mərtəbə ilə eyni sırada dayanıbdır. Məsələn, yolun piyada səkisindən bu yana hardasa təqribən bir 7-8 metr əlavə məsafə buraxılıbdır. Bu əlbəttə ki normaldır, çünki gələcəkdə düzdür məsafə biraz daha çox ola bilərdi. Məsələn, bir 15 metrə yaxın olsa daha yaxşı olardı. Amma indi hər bir halda bu məsafə gözlənilibdir. Bu ümumiyyətlə binalar, bu cür binaların, çox mənzilli binaların yolun hərəkət hissəsindən daha kənarda olması məqsədə uyğundur. Tikinti şirkətinə daxil olarkən öncə bizi şirkətin mühafizə xidmətindən nümayəndə qarşıladı. Daha sonra hündür mərtəbəli binanın 3-cü mərtəbəsindən hər hansı bir şəxs bizə gözləməyə təklif etdi. Təxminən 30 dəqiqəli yaradan sonra mühafizə xidmətinin nümayəndəsi həmin şəxsin burada olmadığını bildirdi. Nəticə etibarilə uzun aradan sonra şirkətdən səlahiyyətli şəxs müsahibəyə razılaşdı. Tikintidə normativlərə diqqət edirik. Bizdə binanın keyfiyyəti tam standartlara uyğundur. Gələcəkdə burada fəsadlar yaranmasın. Yəni öz baxımımızdan, əhali baxımından hər şeyə riayət edilir, hər şeyə diqqət yetirilir. Tikinti avadanlıqlarında xüsusən nəyə diqqət edirsiniz? Məsələn, alışda və yaxud da tikinti prosesində? Tikinti prosesində, bu tikinti binanın tikilişində əsas bizdə diqqət edirik betona, armaturlara, tam dözümlü olsun, davamlı olsun. Yəni gələcəkdə yenə təkrar edirəm ki, heç bir fəsad törətməsin. Qardaş Türkiyədə baş verən təbii fəlakət ölkəmizdə yaşanmayacaq. Bu fikirlər Respublika Seismoloji Xidmət Mərkəzində media nümayəndələrinə açıqlamada vurgulanıb. Amma buna baxmayaraq, adiyyəti qurumlar tikinti şirkətləri hesablanmış normativlərə diqqət etməlidirlər. Xüsusilə, 8 ballıq zəlzələ zonası ilə müqayisədə 9 ballıq ərazidə tikinti apararkən hesablanmış normativlərə görə 40% əlavə vəsait qoyulmalıdır. Xüsusi dəmir beton kolonlar var. Onların ölçüləri, armaturlar, ən kəsiyinin ölçüləri nəzərə alınmalıdır. Həmçinin binaların bir-birinə yaxın tikilməsi təbii fəlakətlər zamanı yarana biləcək çətinlikləri artırır. Bu zaman yanğın söndürənlərin, xilas edicilərin hərəkəti üçün yol saxlanılmır. Bu mənada qarşıya qoyulan əsas məsələ də şirkətlər tərəfindən tikinti işləri aparılarkən mütləq şəhər salma normalarına riayət olunmalıdır. Şəhər salma və tikinti qanunvericiliyinin tələblərinə əsasən tikinti işlərinə başlanmazdan əvvəl hazırlıq işləri aparılmalı, meydança daxili və meydançadan kənar əlavə təhlükəsizlik tədbirləri yerinə yetirilməlidir. Unutmayaq ki, birimizin məhsuliyyətsizliyi çoxumuzun itkisi deməkdir. Toğrul Quluzadə, Sədrəddin Mirzəyev, Tələsəhər.